Bura Elm və Təhsil Nazirliyinin ümumi və məktəbə qədər təhsil məsələləri üzrə vətəndaşlara xidmət mərkəzidir. Artıq iki gündür vətəndaşların işini daha da asanlaşdırır. 7 nömrəli masaya yaxınlaşın. Xidmət mərkəzinin yaradılmasında əsas məqsəd vətəndaşlar üçün əlçatanlığın təmin edilməsidir. İlki mərhələdə 4 qeydiyyat prosesi ilə bağlı dəstək göstərilsə də, növbəti mərhələdə bütün xidmətləri əhatə etməsi planlaşdırılır. Vətəndaşlar mərkəzdə bir neçə istiqamət üzrə işlərini asanlaşdıra bilərlər. Bura birinci siniflərə şagird qəbulu, məktəbə hazırlıq qrupları, məktəbə qədər təhsil məsələlərinin uşaqların qeydiyyatı və şagirdlərin elektron yer dəyişməsi ilə bağlı məsələlər daxildir. Ali təhsil, ümumi təhsil və Elm və Təhsil Nazirliyinin ümumi bütün sahələr üzrə xidmətlərinlə bağlı o qəbul mərkəzinə müraciət edə bilərlər. Bu vətəndaşların qəbulu mərkəzi də fəaliyyətini davam elətdirir. Eləcə də Bakı Şəhəri üzrə Təhsil İdarəsinin də vətəndaşların qəbulu mərkəzi var və fəaliyyət göstərir. Vətəndaşlar bu xidmətlər üzrə 5 və 7 sayılı asan xidmət mərkəzlərinə də müraciət edə bilərlər. Uşaqlar atadan məhrumdurlar, ataları yoxdur. O barədə bir az çətinliyi də üzbəşdim, gəldim mərkəzə müraciət elədim ki, kömək əsələsindən çalışırlar inşallah köməkli. Nəvələri yerləşdi, iki nəfər nəvədir, yəni ekiz, bacı, qardaş. Uşaq birinci sinifə qoymaq istəyir, yəni onun hansı ki müəllimi hazırlayıb onu, yəni o, məktəbə qədər hazırlıq olur, onu hazırlayıb, istəyir ki, o müəllimənin sinifinə qoyaq, yəni onu başqa bir qrupa salmaq istəmir, o müəllimənin yanına indi gəlmişdi bura, bizə kömək eləsinlər. Rahatdır, gəlib burada işi həll edirsən, yəni ora bura qaçmışsan, tez bir müddətdə vaxtlar itirmirsən. Regionlarda yaşayan sakinlər isə regional təhsil idarələrinin qəbul mərkəzlərinə, eləcə də təhsil xidmətləri təqdim olunan asan xidmət mərkəzlərinə müraciət edə bilərlər. Nuray Mustafa, Nicat Qasımov, ASTV Xəbər.